فلمن خاف مقام ربه جنتان. الله buyurur ki o kəs ki Rəbbinin məqamından qorxur. Kibir məqamından, Rəbbindən yox, o əzəmətdən, o böyüklükdən qorxur. Bu cənnətdən Allah onun üçün iki cənnət qərar verir. İmam Sadiq əleyhissalam bu barədə görünə buyurur, həmin bu ayənin təfsirində. Buyurur ki, Mən əlimə ənnallahi yarah. Nə deməkdir bu ayə? Hər kəs məqamının Rəbbindən qorxsa, onun üçün iki cənnət var. Buyurdu ki, mən əlimə ənnallahi yarah. Hər kəs bilsə ki, Allah onu görür. Allah həmişə bizi görür. Hər kəs bilsə, buna yəqin eləsə, Allah onu görür. Və yəsmə ma yəkul və onun danışdıqların eşidir. Sadiq Aleyhisselamın bir kəlamı var. Ondan əlavə. Buyurur ki, bir insan günah edəndə Allahı baxanların ən hörmətsizi hesab edir. Dedər Peygamber Qazı, bu nə sözü? Başa düşmədi. Ağa dedi ki, məsələn sən bir günah iş görürsə, qəflətən sənə deyirlər ki, atan baxır. İnsan evinə qalır. Qəflətən sənə deyirlər ki, axsaqqal baxır. Qəflətən sənə deyirlər ki, əmin baxır, dayın baxır, müəllimin baxır. İnsan nə kökə qalar, nə günə qalar. Yaxşı, əgər sən bir bəşər, bir insan, biraz hörmətli insan görəndə əməllərinə fikir verirsən, birdən ağzından bir nalayiq söz çıxanda üzr istəyirəm, bağışla deyirsənsə, bəs Allah üzründa bunu necə edirsən? Deməli, iki yol var da, iki ehtimal var. Ya Allaha iman gətirməmsən, ya da iman gətirməmsən, amma hörmətdə hesab edəməmsən. İki yol var. Başqa buna nə izah verim, əzizlərim? Başqa buna nə ad vermək olar, siz ad verin. Yox, mən Allahı tanıyıram, Allahdan qorxuram və bilirəm, hər şeyi görür, amma yenə də onun hüzurunda başqasının ailəsinin söhbəti edirəm. Bu qorxu hansı, nə qorxudur, bu hansı qorxudur? İmam Sadiqə dedilər ki, bir insan Allahdan qorxur, amma günah edir. Ağa dedi ki, yalan deyir. Çünki qorxsaydı, həya edir. Bu hansı qorxudur ki bu? Mən qorxuram, tanıyıram Allahı, səndən də yaxşı bilirəm, uşaqlıqdan eşitmişəm. Mən məclislərdə olanda səni anadan olmamışdım, bəziləri bitir deyir, bəli, əla, gözəl. Amma sənin əməllərə baxıram, görürüm ki, heç ibrət olmamışsın, heç dərs almamışsın. Çünki o əzəməti hiss eləsəydin, həya eləyərdin o məqamını, tanardın o məqamını. İmam Sadiq bunu deyir. Bir günah eləyən insan, Allahı baxanların, görənlərin ən hörmətsizə hesab edir. Çünki hörmətli hesab eləsəydin, ehtiramın saxlayar. Hüzurunda üsyan eləməzdir. Onun bunun gəlinin söhbətini eləməzdir. Onun bunun qızının söhbətini eləməzdir. Elə onun bunun kişisinin də söhbətini eləməzdir. Görəm, kişinin söhbəti var. Öz eyiblərinlə düşünür. Allah ömür gedir. Allah Allah ömür gedir. Dünən nə idi? Birinci dəfə bu günləri oturdum. 16 il deyir bugün. 16 il. 16 ildir mən burada söhbət edirəm. 16 il. Haçan gəldi deyir. Bir dənə də bu göz qırpına 1.16 yaxşı. Nə oldu, nə oldu? Nə qazandı? Nə ilə gedirsən Allah huzuruna? Nə ilə çıxacaq Peyğəmbər və Ali Peyğəmbərin huzuruna? Biri deyər ki, Peyğəmbəri Ali Peyğəmbərin huzuruna, bunlar yenə başladı şirk eləməyə. Deyirəm ki, bir Səhih Buxarədə, Səhih Buxarədə, Səhih Buxarədə, Səhih Buxarədə hədis var. Həzrət Əli Aleyhisselamın dilindən buyurur ki, mən qiyamət günü birinci Allahın hüzurunda diz üstə oturub qəzavət edəyəm mən olacaq. Səhih Buxarıda Allah yanında diz üstə oturub birinci qəzavət edəyəm, qəzavət nədir? Yəni, hökm oxuyan mən olacaq Allahın hüzurunda. Yəni, bu Səhih Buxarıda da xəbərləri yoxdur kitablarından, ona müşkil vermişdir.
Peygamber abi Peygamberin huzurunda, Allah huzurunda ne diyecek, neyi ne getirmiş? İmam Sadık Aleyhisselam ona göre buyurur. Buyurur ki herkes bilse ki Allah onu eşit görür ve onun dediklerini eşidir. Ve ya'lem ma ya'malu ve her amel edilse Allah onu bilir. Min hayrin ev şer, ister hayr olsun ister şer olsun. Ne iş görülürse Allah ondan haberdardır. Herkes bunu bilse feyehcuzuhu galik feyehcuzuhu galik ve bu bilmeyi, bu akidesi, bu inancı onu pis amelden çekindirse fedalikellezi khafe mekame rabbi. Bak bu kestici Rabbinin mekamında.